Aziz dostlar, hər birinizi xoş gördük. Sadəcə bugün ekonometrika fənninin 3-cü dərsimizdir. Bugünkü dərsimiz təsadüfi dəyişənin funksiyasının riyazi gözləməsidir. Bir əvvəlki dərsdə biz keçmişdik təsadüfi dəyişənin riyazi gözləməsi keçmişdik. Amma bugün isə biz keçirik təsadüfi dəyişənin funksiyasının riyazi gözləməsi. Burada fərq nədir? Mən çalışacağım, yəni növbəti slaydlarda sizə izah edim və göstərim. Yəni bu təsadüfi dəyişənin funksiyasının riyazi gözləməsi nədən ibarətdir? Beləliklə bir növbəti slayda keçirik. Yenə də dediyim kimi, əvvəlki dərsdə də izah etdiyim kimi, keçdiyimiz kitab Christopher Dougherty'nin Introduction to Econometrics kitabıdır, 5th edition, 5-ci edition'dır. Burada ekonometrika üçün lazım olan, statistikadan və ehtimal nəzəriyyəsindən lazım olan bilikləri biz burada öyrənirik. Deməli, təsadüfi dəyişənin tətbiq olunan funksiyanın riyazi gözləməsi bu formada yazılır. İlk əvvəl bunun bu funksiyasının bir açıqlamasını verəcəm. Sonra bunun nə olduğunu və necə, niyə bu funksiyanın bu formada yazıldığını və təsadüfi dəyişənin riyazi gözləməsi və ya təsadüfi dəyişənə tətbiq olunan funksiyanın riyazi gözləməsi nə deməkdir? Bunu sizə izah etməyə çalışacağım. Deməli, burada expected, yəni i riyazi gözləmədir. Deməli, x-ə tətbiq olunmuş funksiya g funksiyadır və bu nəyə bərabərdir? Bu g funksiyasının hər bir kəmiyyət üçün, yəni g funksiyasının tətbiqinin hər bir kəmiyyət üçün onun P1, yəni ehtimalına hasillərinin cəmi bizə nə verir? Bizə təsadüfi dəyişənin funksiyasının riyazi gözləməsini verir. Gəlin bunu biraz misal üzərindən, sonradan da tətbiq üzərindən izah edək. Deməli, düşünün, biz bir funksiya deyirik. Funksiya nə deməkdir? De ki, məsələn, bizim belə bir funksiyamız var. Gəlin burada bunu bu formada çəkim, şəkil kimi izah edim. Bizim verilənlərimiz və bizim funksiyamız nədən ibarətdir, onu deyəcəm. Deyək ki, bizim x-imiz var, x dəyişənimiz var və x dəyişənin aldığı qiymətlər var. Fərq etməz bu x1-dir, x2-dir, x3-dür. Gəlin bunu belə adlandıraq. Deyək ki, məsələn, x1 2 qiymət alır, x2 məsələn 3 qiymət alır, x3 alır, məsələn, deyək ki, 1 qiymət alır, x4 nə bilim 5 qiymət alır və s. Belə 4 qiymətdən ibarət olan bir funksiyadır. Biz bunun riyazi gözləməsini hesablayanda nə edirdi? Bunun ehtimalları olurdu və bu ehtimalları, deyək ki, məsələn, bu ehtimalların əlbəttə ki, cəmi hamısı 1-ə bərabər olur və bunların ehtimallarının hasili verdi. Deyək ki, məsələn, 2-nin ehtimalı məsələn, deyək ki, 0,2-dir bunun ehtimalı, bunun da ehtimalı 0,2-dir, bunun ehtimalı 0,3-dür və bunun da ehtimalı 0,3-dür. Biraz yaxşı yaza bilmədim, üzrlü sayın. Deməli, biz bunun əgər riyazi gözləməsini hesablayırıqsa, deməli, nə olurdu? YX, yəni X-in riyazi gözləməsi bərabər oldu nəyə? Hər bir ədədi, yəni vururduq nəyə? 2 vurulsun 0,2, onun ehtimalını vururduq. Üstə gəlsin 3 vurulsun 0,2, üstə gəlsin 1 vurulsun 0,3 və üstə gəlsin 5 vurulsun 0,3. Burada nə olacaq? 0,4 vurulsun, üstə gəlsin 0,6 eləyir 1. Burada biz 1 aldıq. Sonra burada 0,3, bu da 1,5 edir. 1,8 üstə gəlir, 1,8 və alırıq nə? Alırıq biz 2,8. Deməli, bu ədədlərin yəni x-in aldığı qiymətlərin, onların ehtimallarına, hasillərinin cəmi bizə nə verirdi? X-in riyazi gözləməsi verirdi. Lakin başqa məsələ nədən ibarətdir? Başqa bir məsələ təsadüfi dəyişənə tətbiq olunan funksiyanın riyazi gözləməsi nə deməkdir? Biz onu indi hesablayacağıq. İndi də yeni eyni misal üzərindən gedirik. Mən indi burada bəzi hissələri pozacağım. Çalışacağım onu izahını bu formada verim. Deməli, buradan biraz artırırıq eyni ilə. Buradan da biraz artırırıq və bura yeni bir şey əlavə edirik. Deməli, deyək ki, mənim x ümumiyyətlə
verilənlərimdir, təsadüfi dəyişənimdir və bu x təsadüfi dəyişənə bir funksiya tərtib edib almışam. Məsələn, deyək ki, bir f funksiyasını, özür istəyirəm, bu yaxşı yazmadı, gəlin buradan bunu götürək, yəni f funksiyasını tərtib etmişəm, f funksiyası, fx funksiyasıdır, hər hansı bir funksiya, tətbiq etmişəm x-lərə və aldığım bir nəticə var. Məsələn, x-in 2 qiymətində, belə deyək də, fx bərabərdir, yəni hər hansı bir qiymətində alınan bir ədəd olur, bir qiymət olur. Bu qiymət, məsələn, deyək ki, hər hansı birisi qiymətdir. Məsələn, deyək ki, fx funksiyası bizdə nədir? X kvadratı funksiyasıdır. Deməli, x kvadratı funksiyası tətbiq edən nə alınır? 2-nin kvadratı olur, 4 burada. 3-ün kvadratı olur, neçə olur? 9 olur burada. 1-in kvadratı neçə olur? 1 olur və 5-in kvadratı neçə olur? 25 olur. İndi, və bunların da yenə də ehtimallar dəyişilmir. Yəni, ehtimallar dəyişilmir. Burada 0,2 idi, düzdürmü? Burada yenə də 0,2 idi, burada 0,3 idi və burada da 0,3 idi və bunların cəmi də yenə də 1-ə bərabər, çünki ehtimalın cəmi 1, yəni 100% olmalıdır. Nəticədə nə alınır? Biz hesablamaq üçün, belə deyək də, deməli, təsadüfi dəyişən, tətbiq olan funksiyadan alınan qiymətlərin expected value, deməli, riyazi gözləməsi hesablanmaq üçün nə edir? Bunları bir-birinə vurur. Yəni x-in, yəni fx-in, yəni fx-i, yəni bu funksiyanı nəyə vururduq biz onu? Bunu vururduq onun nəyinə? Ehtimalına. Yəni bunu vururuq buna. Yəni ehtimalını vururuq və alınan qiymətlərə baxırıq. Məsələn 4 vurur 0,2 eləyir 0,8. 9 vurur 0,2 eləyir 1,8. 1 vurur 0,3 eləyir 0,3 yenə də və 25 vurulsun 0,3 bu da eləyir 7,5 və cəmləyəndə bizdə nə alınır? 16, 3, 19, 5, 24, 4, 2 hatta 2, 1, 7, 8, 2, 10. Deməli, bizim aldığımız ədəd nə olacaq? 10,4. Deməli, tətbiq olunan funksiyadan aldığımız qiymətlərin ehtimallarına hasilinin cəmləri bizə nə verir? Həmin funksiyanın riyazi gözləməsini verir. Yaxşı, bu bizim belə deyək, misalda izah etdik, riyazi cəhətdən başa düşdük ki, bu belə bir şeydir. Yaxşı, iqtisadi cəhətdən bu nə deməkdir? İqtisadi cəhətdən bu nəyə mal olur, nəyə bərabər olur, nə deməkdir bu? Gəlin, bunu bu formada izah etdim sizin üçün. Deməli, bunlara hamısını pozmaq istəyirəm. Deməli, biz bu funksiyanın tətbiqini gördük. Real göstəricilər üzərində biz bunu necə eləyə bilərik? Gəlin, onu mən sizə o hissədən də göstərim. Real göstəricilər üzrə bunu necə etmək olar? Deyək ki, məsələn, sizin bir x funksiyanız var. Daha doğrusu x gözləminiz var, müşahidəniz var. Fərq etməz, bu x-dir. Və siz bu x-ə, x-in aldığı qiymətlər var. Məsələn, fərq etməz, yəni x1, x2 və s. xn. Xn. Bu, hər şey ola bilər. X-ə həyatla bağlı ola bilər. Məsələn, deyək ki, x-nin sizin nədir? X-nin sizin əmək resurslarıdır. Belə deyək ki, onu toplam kimi götürə bilər. Əmək resursları, kapital və hamısı onun içində olmalıdır. Çünki mən sadəcə bir dəyişən üzərində bunu izah etməyə çalışıram. Amma həqiqi istehsalatda nə baş verir? Həqiqi istehsalatda sizin, belə deyək, həm əmək resurslarınız olur, həm əmək alətləriniz olur, həm innovasiyanız olur, həmçində kapitalınız olur. Bunlar hamısı birlikdə ayrı-ayrı bir deməli istehsal ünsürləridir. Lakin mən bunu birlikdə götürürəm. Deyək ki, sizin bir veriləriniz var, x-iniz var. Deyək ki, məsələn, əməyin qiymətidir, materialın qiymətidir, kapitalın qiymətidir, dəzgah, onun amortizasiyası falan və s. hamısının bir qiymət ölçümündə götürür və onlar hər ayda onlar x1, x2, x3, xn-dirlər. Və buna tətbiq olunan bir istehsal funksiyası var. İqtisadçılar bunu daha yaxşı bilərlər. Məsələn, mən bunu izah etsəm, deyək ki, məsələn, istehsal funksiyalarından ən məşhur hansıdır? Cobb-Douglas funksiyasıdır. Cobb-Douglas funksiyasını biz nəyə tətbiq edirik? Biz öz x-imizə tətbiq edirik. Bilməyənlər üçün deyim ki, Cobb-Douglas funksiyası necə bir şeydir? Cobb-Douglas funksiyası bərabərdir. A, burada bizim innovasiyalar, texnologiyalar vurulsun kapital, vurulsun
nə əmək resursları və bunların üstləri var. Alfa kapitaldır, əmək resursları isə bir çıxılsın alfadır. Yəni bunun elə bir ki qüvvətləridir. O qüvvətlər onun elə bir ki effektivliyi, daha doğrusu o alfaların effektivliyini göstərir. İqtisadçılar hətta bunun marjinal dəyərini hesablamaq üçün edirlər? Onun törəməsini alırlar alfaya görə və bir çıxılsın alfaya görə törəmələrini alırlar və əlinən törəmələrdən kanun elastikliyini tapırlar və elin elastikliyini tapırlar. Mən sadəcə bu dəqiqə bunları izah etmək istəmirəm. Mənim izah etmək istədiyim fərqli bir məsələdir. Deməli, Kavros'un dx funksiyası elə bir ki, tətbiq olunub. Gəlin buradan mən sizə göstərim, yəni müəyyən bir qiymətlər verim. Deyək ki, məsələn, mənim bu ayda, yanvar ayında, deyək ki, məsələn, yanvar ayında verdiyim əmək resursları, deyək ki, məsələn, 2 kimi dəyərləndirəm, deyək ki, məsələn, 2000 manat qiymətində dəzgəh, əmək falan hər şeyə tətbiq etmişəm. Bunu verəndən sonra aldığım nə var məndə? Aldığım bir şey var, deməli, istehsalat, yəni İstehsalatdan sonra aldığım bir dəyər var. O istehsal çıxıb ortaya. Deməli 2000 manat məbləğ qoymuşam, 3000-lik nə almışam mən? Feedback aldım. Daha doğrusu satış əldə etmişəm. Və ya ki, məsələn, növbəti ayda, yəni fevral ayında məsələn 4000 xərcləmişəm, mən almışam məsələn 6000-lik almışam. Deməli gəlir əldə etmişəm. Daha doğrusu satışdan gəlir əldə etmişəm. Növbəti məsələn ki, mart ayında məsələn ki, alver yaxşı olmayıb, 1000 daha doğrusu az resurs xərcləmişəm, 1000 xərcləmişəm. Əldə etmişəm, məsələn, deyək ki, həmin vaxtı, məsələn, mənim aldığım məhsulun qiyməti 1000 manat civarında olub, amma istehsalat müddətində həmin məhsulların qiyməti artıb və mən də məhsulumun qiymətini, yəni istehsal etdiyim məhsulumun qiymətini artırmışam və 3000 əldə etmişəm. Olur belə şeylər, bunlar kənar faktorlardır və s. Bu formada deyə bilərəm və bu aldığım nədir, deməli, qiymətlərdir burada. 3 dənə qiymət almışam. Deməli, göründüyü kimi, yəni bayaq göstərdiyim misalda, yəni kvadrat idi, yəni x-in kvadratı məsələsi idi, amma burada isə tamamilə fərqli bir şeydir. Burada artıq deməli Cobb-Douglas funksiyasından, deyək ki, məsələn, bizim halımızda olan Cobb-Douglas funksiyasının tətbiqindən alınan qiymətlərdir. Və də biz bunun qabaqcadan deyək ki, iqtisadi riyazi modelləşdirmədə belə bir şey var. Siz biznes plan yazanda, məsələn, bir növbəti il üçün büdcə planlaşdırırsınız. Deyirsiniz ki, mən bu qədər yanvarda material qoyacağım və bu qədər məhsul istehsal edəcəm. Fevralda bu qədər, martda bu qədər və onların hamısının nəyələri var, ehtimalları var. Sizin müəyyən bir qazancınız var, o qazancın bütün ehtimalı birə bərabərdirsə, hər ayda olan, deyək ki, məsələn, bu kvartal üzərində 3 aydan söhbət gedirsə, bir kvartalın sonunda, kvotrun sonunda siz alacağınız gəlir nə qədər olacaq? Yəni 100%-i planlaşdırırsınız ki, yəni 100%-i müəyyən bir hissələrə bölürsünüz. Deyək ki, məsələn, bərabər olsa məsələn 33% yanvar üçün, 33% fevral üçün, 33% mart üçün. Amma düzgün planlaşdıranda, keçmiş dataları ölçəndə əldə etdiyinizlər nə oldu? Məsələn, deyək ki, yanvarda alver zəifdir. Burada ola bilər ki 20%. Yəni inanıram ki, bu qədər əldə edeyim. Burada məsələn fevral ayında alver yaxşı olacaq. Məsələn, burada olacaq 30%. Məsələn, amma mart ayında məsələn daha yaxşı olacaq. Olacaq 50%, yəni toplamda nə verir bizə? 1 verir bizə, 100% verir bizə. Yəni bizim gözlədiyimiz, yəni o ki, fikirləşdiyimiz gəlir var, bu satışlar yoxdurmu? 3, 6, 12 minlik satış eləyəcəksə, biz buna 100%-li bir ehtimal göstəricisinə görə bölmüşük. Demiş ki, bu 12 min, yəni bizim yanvar ayında, fevral ayında, mart ayında satdığımız 3 min, 6 min və 3 min gəlirlərin satışlıqdan əldə olunan gəlirlərin cəmindən ibarət olur. Amma bu ola bilər ki, bu 12 min olmasın, 11 min olsun. Çünki siz proqnozlaşdırırsınız, çünki ehtimal edirsiniz. Lap əvvəlki dərsimiz nə dedim? Deyim ki, məsələn, o temperaturla bağlı məsələn, nə dedim? Deyim ki, biz sabahki gözləntimiz odur ki, məsələn, sabah 20 dərəcədən 40 dərəcə arasında bir temperatur ola bilər və ya günəş ola bilər. Amma bizim gözləntimiz üst-üstə düşməyə də bilər. Ola bilər 45 dərəcə olsun və nə bilim, günəş yandırsın və ki, məsələn, 15 dərəcə olsun və yağış yağsın, soyuq olsun. Bu da ola bilər. Yəni, bu da bir şeydir. Yəni, ehtimaldan sonra həyətə keçirən o, keçirilən o hadisədir. Hadisələr haqqında sonra danışırıq, məsələn, bu dəqiqə ehtimaldan danışırıq. Deməli, bizim əldə etdiyimiz funksiyadan, funksiya tətbiqindən sonra bizim bu dəyişənə tətbiq etdiyimiz rəqəm, deməli, funksiyadan alınan nəticələrimizin onun ehtimallarının hasilləri var. Deməli, sonradan biz nə edirik? Bunları biz bir-birinə vururuq, yəni bayaq kimi dediyim kimi, yəni funksiyanın P
P, yəni onun ehtimallarına hasil olur. 3'ü vurur 0,2 nə olur? 0,6. Əlbəttə ki, bu minləndir. 6 vursun 0,3 edir bu 1,8 və də 3 də vursun 0,5 edir 1,5. Yəni bizim sonda nəticə olaraq nə verir? 6, 8, 14 də 5, 19, 9, 1 yadır, 1, 1, 2, o da 1, 3. 3,9. Demək, nə oldu bizim? Bizim gözləntimiz, yəni bizim əldə etdiyimiz gəlirin, yəni bu funksiyayı tətbiq etmişik, bu funksiyanın, yəni bizim təsadüfi dəyişənə tətbiq etdiyimiz funksiyanın riyazi gözləməsi nə oldu? 3,9. Ümid edirəm, hamıya aydın oldu. İndi növbəti slaydlarda mən onu göstərməyə çalışacağam. Deməli, burada göstərir, yəni misal verir burada, yəni x kvadratı, yəni bu x-ə tətbiq olunmuş bir funksiyadır. X kvadratı artı x deyil, bu funksiyadır. Onun riyazi gözləməsi nəyə bərabər oldu? Yəni x kvadratların, yəni x-in yəni aldığı qiymətdən hər birinin kvadratının onun nəyinin hasili, onun ehtimalının hasilini və onların cəminə bərabər oldu. Deməli, növbəti slaydda bunu əyani şəkildə göstərəcək. Yenə də bunu biz yəni bir nə misal üzərində göstərə bilərik. Bunu yenə də biz nərcələr üzərində göstərə bilərik. Biz bunu pulun üzərində göstərə bilərik. Müəyyən bir fərqi yoxdur. Yəni hər bir şey üzərində göstərə bilərik. Deməli burada nədir? X-in aldığı qiymətlərdir və P-nin deməli onun ehtimallarıdır. Və həmçində ona tətbiq olan funksiyadır. Görürsüz GX funksiyası tətbiq olunan funksiyadır. Deməli funksiya hər birinə tətbiq olunur. Və sonradan nə olur? O funksiyanın tətbiq olunmuş funksiyanın onun ehtimalına hasilidir. Və onların cəmidir. Deməli, nərd üzərində, yəni kazino üzərində alınan qiymətlərin görürsünüzmü? Və onların ehtimalları var. Biz həmin o nərd üzərində aldığımız qiymətləri bir funksiya tətbiq etsək, x kvadratı funksiyası, nə baş verəcək bizdə? Bir x kvadratı funksiyası, yəni hər birinin kvadratı yüksələcəyi, yəni 2-nin kvadratı 4, 3-nin kvadratı 6, 9, 4-nin kvadratı 16 və s. belə bu formada və onun nəyə vurarıq? Ehtimallarına vurarıq. Ehtimallarına vurandan sonra və onları cəmləyirik və bizim təsadüfi dəyişən bizim halda nərd üzərinin aldığı qiymətlər əlbəttə ki, o təsadüfidir. Çünki hər dəfə atanda müxtəlif bir qiymətlər alınacaq. Düzdür, onların o qiymətlərin yəni 2 ilə 12 arasında dəyişir. Yəni cütsə atdığım üçün 2 və 12 arasında dəyişir. Amma yenə də aldığı qiymətlər var. Bu qiymətlərin, yəni x-in gözləminin hər birinin yəni ona tətbiq olunmuş funksiyada bizim halda x-in kvadratında onun nəyinə hasili P deməli ehtimalının hasillərinin cəmi bizə nə verir? Bizim riyazi gözləmimizi verir. Yəni tətbiq olunmuş funksiya riyazi gözləmini verir. Və burada da bizim halımızı göstərir. Yəni x kvadratları. Yəni burada bir fərqli bir məqam da var. Ona diqqət yetirmək lazımdır. X-in x dəyişənin riyazi gözləməsinin kvadratı. Onun kvadratlarının riyazi gözləməsinə bərabər ola bilməz. Yəni bunlar fərqli-fərqli kəmiyyətlərdir. Çünki biz məsələn x dəyişəninin riyazi gözləməsi bizə 7-dir. Onun kvadratı 49 edir. Amma x dəyişəninə tətbiq olan funksiya bizim halda x kvadratı. Onun riyazi gözləməsi nə verir bizə? 54,80 %83 və bunlar bir-birinə bərabər olmayan ədədlərdir. Bunun irəliləyən dəqiqələrdə dərslərimizdə, yəni növbəti dərslərimizdə onun sizə onun iqtisadi cəhətdən interpretasiyasını izah edəcəm. Təşəkkür edirəm hər birinizə videomuzu izlədiyiniz üçün. Abunə olun kanalımıza, videoları gözləyin. Yeni-yeni videolar olacaq. Həmçinin də videolar ardıcıl şəkildə olacaq. Ekonometrika aid və başqa fənlərə dair. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun.